Vaxtınız xeyir olsun. Kərim oğlu Xəzər Rusiyanın izləyiciləri. Baxın, seyr edin, bu da bizim işimiz. Əziz və dəyərli izləyicilər, baxa bilərsiniz termoaqlay. Nəmişdiyə son bütün termoaqlaydı, baxa bilərsiniz. Keyfiyyət budur, iş budur, gözəllik budur. Baxa bilərsiniz, seyr edə bilərsiniz. Kərim oğlu Xəzər Rusiyanın izləyiciləri. Baxa bilərsiniz kabancıqlərə. Bax, bu kabancıqlar hamısı. Baxın, gördünüz karnizdə. 12 ildən çox düzü artıq vurulub sokollar. Baxa bilərsiniz. Hasarlar. Hamısı. Hətta o şəlalənin üstə mənim şəkilim də vardı. Gözəlliyə baxın. Kərim oğlu fasad işi budur. İşi göstərin. Gördüyünüz işləri insanlara təqdim eləmək lazımdır. Baxın gözəlliyə. Baxın maşallah. İş budur. Səliqəli keyfiyyət. Əziz izləyicilər, hər vaxt xeyir olsun. Həmin salamlayıram. Gəlmişəm bura. Bilgiyə sizə təqdim eləmək istəyirəm ki, bizim bu işimizi hamısı termoaqlaydı. Bütün kabancıqlar termoaqlay, karniz, saldatlıqlar, hamısını görürsünüz termoaqlay. Hətta qarajın girişidir, bu da zavorumuzdur. Baxa bilərsiniz, deyirsiniz, əzilir, qopur. 12 ildir istifadə olunub, elə şükür Allaha bir dənə mağaza da yoxdur. Evdə nəmişdir, yox, rütubətə son. Bax, gəlmişəm, müştərdən cəzalım, inşallah çəkin buraları. Baxa bilərsiniz, kolon, daraq, hər şey öz yerinə. Bütün ev termoaqlaydı, hamısı. Baxa bilərsiniz, termoaqlay, kabancıq termoaqlay. Baxın, seyr edin, gözəl insanlar, qardaşlar. Deyirsiniz, qaz yer. Nə oldu bunu 4-12 ildir bir dənə qaz olmadı, gəl, quş olmadı, gəlsin bunu yesin. 12 ildə bir dənə quş olmadı, gəlsin bu qənatlası yesin ki, mən də sizə göstərim ki,